Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyi ilə əlaqədar Ağdamda könüllülərin iştirakı ilə ağac əkmə aksiyası keçirilib. Tədbir Ekologiya və Təbii Sərvətlər Nazirliyinin, Mina Təmizləmə Agentliyinin, Şuşa istisna olmaqla Qarabağ İqtisadi rayonuna daxil olan işğaldan azad edilmiş ərazilərdə Prezidentin xüsusi nümayəndəliyinin və Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə Ağdam Sənaye Parkının yaxınlığındakı ərazidə baş tutub. Aksiya çərçivəsində yüzlərlə ağac əkilib. Çox geniş miqyaslı işlərimiz sırf təbiətin mühafizəsi və meşələşmə, ağac əkmə aksiyalarından müşahidə olunur və çoxlu ağacların əkilməsi həm həyata keçirilir, həm də ilin sonuna qədər həyata keçiriləcəkdir. Bugün Ağdam rayonunda bizim milli liderimiz Heydər Əliyevin xatirəsinə, onun yubileyinin birlikdə ağac əkmə aksiyasında iştirak edirik və burada bugün 500 ağac əkiləcəkdir. Artıq çox hissəsi əkilibdir. Damcalama sistemindən təmin olunubdur. İnanırıq ki, Ağdam Azərbaycanın ən gözəl, ən yaşıl şəhərlərindən biri olacaqdır və biz burada hələ ki planlaşdırılan işlərin addım-addım görülməsinə başlamışıq və Ağdamda təkcə yaşıllaşdırma yox, burada həm biomüxtəlifliyin bərpası, həm də digər işlərin görülməsində biz birlikdə iştirak edəcəyik. Ulu Öndər bir zamanlar Qarabağın bərpasında, qalxmasında, dirçəlişində, inkişafında misilsiz rola malik olub, Qarabağın hər bir yerini qarış-qarış gəzib və hər zaman burada gedən o inkişaf proseslərini dəstəkləyib. Təəssüflər olsun ki, işğal zamanı mənfur düşmən Qarabağımızda çox böyük vandalizm aktlarını həyata keçirib, 9 şəhərimiz yerlə yeksan olunub, 50 min hektardan çox meşə torpağı, meşə fondumuz qırılıb və total ekosit törədilib. Əlbəttə, ekologiya təbiətinə, təbiətimizə dəyən bu zərəri biz hələ uzun illər bərpa etməli olacağıq və bu istiqamətdə də məqsəd yönlü iş gedir. Ağdam rayonunda mina təmizləmə işləri həyata keçirilir. Ümumilikdə 2 il ərzində Ağdam rayonunda 18 min hektara yaxın ərazi təmizlənəcəkdir bu ilin sonuna qədər və bu işlər davam etdirilir. Ümumi deməli, mina təmizləmə fəaliyyəti barədə məlumat verim. Bugünə qədər 75 min hektara qədər yaxın ərazi mina və patlanmış rusatlardan təmizlənmişdir və bu təmizləmə əməliyyatları nəticəsində 85 mindən çox mina və patlanmış rusat aşkar olaraq məhv edilmişdir. Eyni zamanda Qarabağ və Şərqi Zəngəzur ərazisində biomüxtəlifliyin qorunması, su hövzələrinin zənginləşdirilməsi, balıq populyasiyasının artırılması məqsədi ilə rayonun Xaçınçay su anbarına 40 min ədəd balıq körpələri buraxılıb. Növ tərkib olaraq 22 minə qədər çəki kimi 7 min ağamur və qalan fərdlər isə deməli enli alan balıq növləridir. Onu qeyd etmək istəyirəm ki, bu bizdə bu su hövzəsinə ilk balıq buraxışıdır. Keçən illərə bu dövrdə 200 minə qədər balıq su hövzəsinə buraxılıbdır. Qeyd edək ki, aksiyanın keçirilməsində məqsəd işğaldan azad edilmiş ərazilərin yenidən qurulması, bərpası, ekoloji vəziyyətin yaxşılaşdırılması, eləcə də Ulu Öndərin çoxşaxəli fəaliyyətinin mühüm tərkib hissəsi olan təbiətin qorunması, yaşıllıqların genişləndirilməsidir.